Qarabağda atəşkəs elan edildi. 17 fərverdin Bakı vaxtı ilə səhər saat 12:00-dan etibarən Azərbaycan və Ermənistan qoşunlarının təmas xəttində tərəflərin razılığı ilə əməliyyatlar dayandırılıb. Azərbaycan Müdafiə Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə silahlı qüvvələrimizin bölmələri azad edilmiş torpaqlarda möhkəmləndirmə işlərini həyata keçirirlər. Dünən Ərdəbil şəhərində daha 2 milli fəal həbs edildi. Səyid Sadiqi Fər və Möhsün Möhsünzadə məhkəmənin çıxardığı qərarla hər biri 3 ay 1 gün həbs cəzası çəkmək üçün tutuqlandı. Bu 2 milli fəal Meysəm Colani, Tohid Əmir Əmini və Salih Çəqanlı ilə birgə rejimin Ərdəbildəki İnqilab Məhkəməsinin 1-ci şöbəsi tərəfindən ölkədə təhlükəsizliyi pozmağa cəhd ittihamı əsasında tutuqlandılar. Adını çəkdiyimiz bu milli fəalların hər biri 18 Aban qiyamında iştirak edib, Türklərin təhqir edilməsinə qarşı gəldikləri üçün bugün İran rejimi tərəfindən müxtəlif saxta bəhanələrlə tutuqlanır və cəzalara məruz qalırlar. Fərverdin ayının 16-sında Təbrizdə milli fəallar Azərbaycanın Təbrizdəki konsulluğu qarşısına dəstək mitinginə çağırış ediblər. Lakin elə həmin gün İran rejiminin əmniyyət qüvvələri tərəfindən bu mitingə icazə verilməyib, qarşı salınıb. Xatırladaq ki, ötən gün Güneyli Gənclər Azərbaycan Cumhurbaşqanı İlham Əliyevə Qarabağ savaşında iştirak etmək üçün məktub ünvanlamışdılar. Bu arada Güneydə gənclərin ən çox istifadə etdikləri Telegram sosial şəbəkəsində yaratdıqları Güney Azərbaycan Qarabağ yolunda adlı kampaniya səhifəsi də İran rejimi tərəfindən əngəllənib. Dünən işğalçı erməni ordusunun atdığı top mərmisi Güney Azərbaycanın Xudafərin və Qulubəyli bölgələrinə düşüb. Bölgədən gələn xəbərlərə görə bir neçə ev dağılıb, ölən və yaralananların olmadığı bildirilir. Xatırladaq ki, Qarabağda 14 fərverdində başlayan savaşa qatılmaq üçün Güneydə soydaşlarımız adını çəkdiyimiz bu bölgələrə toplanaraq Qarabağ savaşlarına qatılmaq üçün Azərbaycan Cumhurbaşqanının əmirlərini gözləyirdilər.